Kim ölür çox da deyil, azca gözüm yaşla dolur. Mağarın hər tərəfi yağlı yiyən başla dolur. Çay olur, halva olur, boş qabımız aşla dolur. Bizim adət belədir, qarnımızın hörməti var. Bu tulğu qarnımızın gör nə qədər qiyməti var. Ölüdən söhbət açan yox, hamı dərdin danışır. Üzü saqqallı baba nə isə demək üçün çalışır. Yaşımız möcüzədir, hətta küsənlər barışır. Ölənin ruhunu biz şadlıq ilə yad edirik. Hələ göylə sürünən ruhunu da şad edirik. Qəbir üstü bəzənir tək-tək ora gül dəririk. Özümüz getmirik, kimsə gedir göndəririk. Bu boyun borcudur ki, ev satırıq, yas veririk. Ya da ki, yas veririk, pul yığırıq, ev alırıq. Təzə evdə yığışıb, təptəzə yas saxlayırıq. Bu yağan sanma yağışdı, yerə heyrət dökülür. İçi heyrətlə dolu bir qazana ət dökülür. Üçünə, yeddisinə, qırxına millət dökülür. Belə bir çox yasımız musiqisiz toy kimidir. Heç bilinmir bu nədir, xəbərin var məşədi. Toya bənzər yasdan, ölülər incimədi. Oyan da. Hara gəlir? Alada yeda, Mazda da.